Gəldik indi Təbrizdə, Sürtülü bazara. Çox şuluq. Yəni mən inanmırdım bir belə şuluq ola. Bəli, elə o tüvlərin ərcəyin xormətiyyə caddandan da simgəsidir. Yaratıcı bir bazar ola. Bu elə Türk şəhərlərinin hamısında var. Təbriz, Urmiyə, Zəncan. Bəli, bir yəni dəhşətmə çox adam var. Bizim de eşib itdi, indi bunları tap. Təbriz bazarı Təbriz şəhərinin mərkəzində yerləşən və dünyanın ən böyük örtülü bazar komplekslərindən biri sayılan tarixi ticarət mərkəzidir. Bu bazar UNESCO'nun Dünya İrsi siyahısına daxil edilmişdir və ehtimallara görə eramızın 4-cü əsrində salınmışdır. Təxminən 15.000 kvadrat metr sahəni əhatə edən bazarın ümumi uzunluğu 5 kilometrə yaxındır. Kompleksdə 5000-ə yaxın dükan, 19 timsə, 22 karvansara, 22 rasta, 8 daldan və çox saylı ticarət bölümləri mövcuddur. Tarixi baxımdan bazarın əhəmiyyəti onun böyük İpək yolunun üzərində yerləşməsi ilə bağlıdır. Şimalda Şamaxıya, cənubda Bağdada uzanan karavan yolları Təbrizi mühüm beynəlxalq ticarət mərkəzinə çevirmişdi. Başmaqçılar yerindəyikdən. Hamı da belə gəvşəyə yeriyir və bahis olur ki, nədir sən qaçamıyorsan. Hələ yerinə düşmür. Məsələn bu vlog məsələsi elə hamı belə o təəccüblə baxır. Bəli, sən yerini bundan qabağa görə çox yaxşıdır və nəfəsdən hava çox istidir. 13-cü əsrdən etibarən Avropa tacirləri burada fəal ticarət aparır. İpək, pambıq, məxməl, metal və digər məhsullar mübadilə olunurdu. Bir dövrdə Təbriz İranın xarici ticarət əlaqələrinin 25-33%-ni təmin edirdi və ölkənin əsas iqtisadi bazası sayılırdı. Bazar yalnız iqtisadi deyil, həm də sosial-siyasi baxımdan mühüm rol oynamışdır. 1891-ci il tütün etirazlarında 1905 ta 1911-ci illərin məşrutə hərəkətində və sonrakı ictimai hərəkətlərində Təbriz bazarının bağlanması hakimiyyətə qarşı ciddi etiraz və üsyan siqnalı hesab edilirdi. Bu səbəbdən bazar Azərbaycan və İran tarixində mühüm hadisələrin mərkəzində dayanmışdır. Memarlıq baxımından bazar kərpic günbəzləri, 3 mərtəbəli timsələri və geniş karvansarayları ilə seçilir. Sağlar hifz olub da, yapı yerindədir. Timsələrin alt mərtəbəsi ambar, ikinci mərtəbəsi ticarət sahəsi, yuxarı mərtəbəsi isə istirahət üçün nəzərdə tutulmuşdur. Əmir və Müzəffəriyyə timsələri ən möhtəşəm memarlıq nümunələri sayılır. Kompleks daxilində məscidlər, məktəblər, hamamlar və saray tipli tikililər yerləşir ki, bu da bazarın şəhər həyatında çox sayılı rolunu göstərir. 2013-cü ildə Bazar Ağaxan memarlıq mükafatına layiq görülmüşdür. 2019-cu ildə baş vermiş yanğın isə bazarın bir hissəsinə ziyan vurmuş və insan tələfatı ilə nəticələnmişdir. Bu gün də Təbriz bazarı həm iqtisadi fəaliyyətini
devam etdirir, həm də mühüm turizm və mədəniyyət mərkəzi kimi öz əhəmiyyətini qoruyub saxlayır. Umarxan bizi aparır Şahgölüyə. Gecə saat 11. Nerede qayıdacaq o müşəxxəslər. Ola gedək görək nerede. Çox iyi vaxtı. Vay dədə. El Gölü, keçmiş adı ilə Şah Gölü, Təbriz şəhərinin ən məşhur tarixi və turistik məkanlarından biridir. Bu park İranın Şərqi Azərbaycan vilayətində yerləşir və həm şəhər sakinləri, həm də turistlər üçün mühüm istirahət və mədəniyyət mərkəzi hesab olunur. El Gölü xüsusilə Böyük Suni Gölü və gölün ortasında yerləşən tarixi bina ilə tanınır. Parkın mərkəzində yerləşən Suni Göl təxminən 200 metrədən artıq ölçüyə malikdir və dərinliyi isə bir neçə metrə çatır. Tarixən bu göl su ehtiyatı kimi istifadə olunmuşdur. Əvvəlki dövrlərdə gölün suyu əkin sahələrinin suvarılmasında mühüm rol oynayırdı. Zaman keçdikcə isə bu məkan daha çox istirahət və əyləncə məqsədi ilə istifadə edilməyə başlanmışdır. Şahgölü imarəti. Şahgölü gölünün mərkəzində yerləşən 8 guşəli kolah fərəngi üslublu imarət Şahgölü sarayı adı ilə məşhurdur və bu gün qəbul zalı kimi istifadə olunur. Bu bina əvvəllər bir mərtəbəli, kərpicdən tikilmiş və köhnəlmiş bir tikili idi. Təbriz Bələdiyyəsi 1346-cı Hicri Şəmsi ilində, yəni 1967-ci ildə köhnə binanı sökərək həmin yerdə ustad memar Hacı Əli Əkbər Nadirəlvücud tərəfindən 2 mərtəbəli, möhkəm və yeni bir imarət inşa etdirmişdir. Şahgölü sarayı Ağqoyunlu hökmdarı Sultan Yaqubun dövründə tikilmiş, Səfəvilər hakimiyyəti zamanında isə genişləndirilmişdir. Abbas Mirzanın 8-ci oğlu Qəhrəman Mirzə də bu imarəti daha da təkmillətdirmiş və onu Qacar Saray əyanları üçün şahənşahi bir istirahət və gəzinti məkanına çevirmişdir. Hazırda göldə qayıqla gəzmək mümkündür və bu ziyarətçilər üçün ən cəlb edici fəaliyyətlərdən biridir. El Gölünün tarixi orta əsrlərə gedib çıxır. Mənbələrə görə bu ərazi Qaraqoyunlu və Səfəvilər dövründə formalaşmağa başlamış, sonralar Qacarlar zamanında inkişaf etdirilmişdir. Xüsusi ilə Səfəvilər dövründə Təbriz paytaxt olduğu üçün şəhərin abadlaşdırılmasına böyük əhəmiyyət verilmişdir. El Gölü də həmin dövrdə saray və istirahət kompleksi kimi diqqət mərkəzində olmuşdur.
Gölün ortasındakı 8 quşəli bina əvvəlcə saray kimi istifadə edilmiş, müasir dövrdə isə restoran və qəbul məkanı kimi fəaliyyət göstərmişdir. 1979-cu ildən əvvəl park Şahgölü adlanırdı. İnqilabdan sonra isə rəsmi olaraq El Gölü, yəni Xalq Gölü adı qəbul edilmişdir. Bu ad dəyişikliklə yanaşı məkanın ictimai xarakterini daha da vurğulamışdır. Bu gün El Gölü yalnız tarixi abidə deyil, həm də geniş yaşıllıq sahəsi, gəzinti yolları, istirahət zonaları və turistik obyektləri ilə böyük şəhər parkı funksiyasını yerinə yetirir. Parkın ümumi sahəsi 100 hektardan artıqdır və burada müxtəlif ağac növləri, dekorativ bitkilər və landşaft dizayn elementləri mövcuddur. Axşam saatlarında gölün və mərkəzi binanın işıqlandırılması xüsusi vizual gözəllik yaradır və bu da fotoqraflar və turistlər üçün əlverişli şərait formalaşdırır. Ətraf ərazilərdə mehmanxanalar, kafelər və əyləncə obyektləri yerləşir ki, bu da El Gölünü şəhərin əsas sosial və mədəniyyət toplaşma məkanlarından birinə çevirir. Nəticə olaraq El Gölü Təbrizin tarixi irsini, memarlıq ənənələrini və müasir şəhər həyatını birləşdirən simvolik bir məkandır. Həm tarixi baxımdan əhəmiyyətli, həm də rekreasiya potensialı yüksək olan bu park Təbrizin ən tanınmış və sevilən görməli yerlərindən biri hesab olunur. Məqbərət Şüəra və hava da bir təndirdir da, göydən o yağır. Quşu da hər an patlaya bilər, o qədər istidir. Şüəra məqbərəsi, Farscada Məqbərət Şüəra və ya Şairlər məqbərəsi Təbriz şəhərində yerləşən məşhur tarixi memarlıq abidəsi Azərbaycan memarlığının ən dəyərli nümunələrindən biridir. Burada məşhur Azərbaycan yazıçılarının qəbri yerləşir. Şüəra məqbərəsi 2009 Avroviziya mahnı müsabiqəsində Azərbaycana aid videoçarxda Azərbaycanın simvollarından biri kimi göstərilmişdir. Şairlər məqbərəsi Təbrizin qədim Surxab məhəlləsində yerləşir. Məzarlığının adı 13-cü əsrə qədər məlum olan heç bir mənbədə çəkilmir. Məzarlıq haqqında ilk dəfə Elxanilər dövlətinin dövründə yaşamış şair, tarixçi, coğrafiyaçı Həmdullah Qəzvininin Nüzhətül Qulub Ürəklərin əyləncəsi kitabında bəhs olunur. Xoş gəlmişik Məqbərət Şüəraya ki, əslisi məhvəriyyəti Şəhriyardır, Şəhriyardır və bəqiyə işarələr də ki, eşikdə mücəssəmələri, təndisləri var. Qəşəng işləyiblər də, Şəhriyarın öz səsindən elə bilərsən, qulaq asasan bəzi şeirlərini, qətələrini, türk şeirlərini falan. Kitapları və tablolar cəlibdir. Yəni türk şeirdir, türk xəttini İsmə tərsinə olasın. Ustad yazıba hoşnüvisi izah edirlər, toziflər var. Eləmək olar ki, baxasan. Gəl nə, gəl, himayət olunlar. İndi videoların içində görürsünüz ki, Şəhriyarı qarşıda işlədilər. Ondan sonra züccadlı səhnələr var. Bu da qəbridir.
Usta Şəhriyanın Məbləti. Şiirçilərə, ədəbiyyatçılara yaxşı bir yerdə öncə gəlmə. Və sahab çıxmalıyıq. Təbriz Atabəylər dövlətinin paytaxtı olduğundan sonra buraya bir çox şairlər pənah gətirir. Çünki onlar sakit, firavan həyat arzulayır, müharibələr, savaş meydanlarından uzaq məkanda yaşamaq istəyirdilər. Xaqani və Fələki Şirvanilər Şirvandan, Əbülula Gəncəvi Gəncədən, Zahirəddin Fəryabi Xorasandan gəlib Təbrizdə məskən salır, yazıb yaradırlar. Ölümlərindən sonra isə onların dəfn olunduqları məzarlıq Şairlər Məqbərəsi adlandırılıb. Elxanilər Ağqoyunlular dövründə də bu şəhərə tanınmış şair və ziyalılar pənah gətirirdilər. 11-ci əsrdə burada dəfn olunan ilk şair Əsədiyyə Tusi olub. 11-ci əsrin digər tanınmış Azərbaycan şairi Qətran Təbrizi məzarlıqda dəfn olunan ikinci şairdir. 13-ci əsrdə burada Azərbaycan klassik ədəbiyyatının nümayəndəsi, mütəfəkkir Xaqani Şirvani və Beyləqanda dünyaya gəlib Təbrizdə vəfat edən Mücirəddin Beyləqani dəfn edilib. Əkslərini qoymuşlar da Usta Şəhriyan ki, deyəndə zəbt var idi. Usta Şəhriyan şeirin istəyirdi, oxuydu da. Mən istəyirəm video yoxam. O hər danışdılar. Yoxamadım. Odur da. Hədəf odur. Şikəst verdilər də. Ha mən getdim, sən qovaq ki, burada səsi yox. Yoxamaz. İndi bizim danışmağımız ya Usta Şəhriyanın sözü. Filancıya satılan qayratlar da. Məsələn, mum bütün şəhərlərində sayılan hərəsinin mənə müzəssərəsi var. Mənə ustadı qayratlar qalan yoxdur. Bir də məsələn, tilaat-ı çat yoxdur. Əkslər yoxsa olan içində doğru bax o əkslər var. Dedim, çıxıb bir şey yazıyor. Bu nə onun mənə? nəzəratında yaz oraya geçsin. Mücirəddin Beyləqani eyni zamanda Xaqaninin şagirdi olub. Sonradan burada Zülfüqar Şirvani, Hümam Təbrizi, Məğribi Təbrizi, Sikkətül İslam, Baba Həsən, Baba Məzid, Pirtürk, Sultan Dədə Əli, Həsən Nəxçıvani və təxminən 400-dən artıq söz, sənət adamı burada dəfn olunur. Zaman keçdikcə təbii hadisələr, sel, zəlzələ bu məzarlığa ciddi xətər yetirir. Xaqani Şirvani, Əsədiyyə Tusi, Mücirəddin Beyləqani, Qətran Təbrizi, Hümam Təbrizi və digərlərinin məzarı 1772-ci ildə dəhşətli zəlzələdən sonra məhv olub. Şairlər Məqbərəsi 1970-ci ildə bərpa olunur və müasir görkəmini alır. 1988-ci ildə vəfat edən Məhəmməd Hüseyn Şəhriyar öz vəsiyyətinə əsasən burada dəfn olunub. Bu da ki, Quran. Yəni bu məzun yazmış. Nasıl? Nerede şöyle? 120 coşkularına 30 30 yüzü Quran burada yığışıb. Acayip bir şeydir. Əcibdir. Qanun yazıb. Abidə 2013-cü ildən təmir olunur. İllərdir təmir işlərinin bitməməsi isə bura gələn turist sayısının azalmasına səbəb olub. Millət gəlir gedir və bu yanda da elə İrfan xan Ruhi Sərgərdan kimi dolanır. Özü gedir də istidə vurur təpəmizə. Mütəndislərdir. Nəyəm, bunlar düşəcək. Niyə qoymuşsun seçəklər? Çox bir vaxta saxladı da. İstəyirlər məsələn çıxaq eşiyə. Elə toya gedirlər. O bir dənə köynək gecsən başı belə tutula da seş var vuran kim, ya vuran kerim.
Tutulur çıxır get. Bir dənə də oradan aşısı var.